Azərbaycanla avtomobil əlaqəsini bərpa etmək imkanı yaranıb. Unikal erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu sözləri Ermənistanın baş naziri Nikol Paşinyan Gürcüstanın paytaxtı Tbilisidə səfərdə olarkən səsləndirib. Əgər biz Ermənistanla Azərbaycan arasında yol əlaqəsi üzrə razılığa gələ bilsək, bu layihə əhəmiyyətli dərəcədə dəyişəcək. Şimal-cənub, şərq-qərb marşrutuna çevriləcək, deyə baş nazir deyib. O artıq İlham Əliyevlə dəmir yolu əlaqəsinin bərpası ilə bağlı prinsipal razılıq əldə edib. Eyni zamanda baş nazir, regionda dəmir yollarının inkişafının Gürcüstanın maraqlarına mənfi təsir etməyəcəyini də əmin edib.